Ki, atasın siqareti, uşaq qız uşağını al. İndi uşaq da baxır, bütün günü televizorda göstərirlər. Siqaret. İndi də deyəsən yığışdırdılar amma. Kinolarda bu kinolar yoxdur. O gün bax yenə bir türk kinosu göstərirdilər. Orada aktyor siqareti belə püfürürdü. Amma türk kanalların özündə o yasaqlanıb. Türk kanalların özündə mən baxıram ki, siqaret üstünə mazayka vururlar. Ki, görünməsin. Bizdə yoxdur, hə, Elmir bəy? Bax, bunun özü də, sizcə necə düşünürsünüz? Uşaqlar, indi balaca uşaqdır da, baxır, o, yəni, o gördüyü filmlərdə gördüyü, onu sonradan siqaret götürüb çəkməyə, yəni, o sövq edə bilər. Mən sizlə tamamilə haqlıyam, 100% düzgün buyurursunuz. Çünki uşaqların ələxsus müəyyən yaş dövrü var ki, onlar imitasiya eləyirlər. Nəyi görürlərsə, onu eləyirlər. Yəqin belə roliklər görmüşük. Balaca uşaq götürür telefonu, görürsün, güya anası da anası kimi danışır, güya atası da atası kimi danışır. Bu imitasiya dövründə uşaq valide nə inirsə, onu yamsılayır. Doğrudan da bu belədir. Əbəs yerə demirlər ki, uşaqlarımızı əgər istəyiriksə düzgün tərbiyə eləyə, əvvəlcə öz davranışlarımıza bir nəzər yetirməli. Əgər papiros kimsə çəkirsə də, bunu, məsələn, insanlar var da, evində heç uşaq papiros çəkməz, siqaret istifadə eləməz, uşağın gözü qarşısında bu olmamalıdır. Düzdə bəzən deyirlər ki, ay, bunu niyə deyirsiniz, bu ideal bir çəkən. Xeyr, ideal deyil, bu optimaldır, yəni bu belə də olmalıdır. Çünki uşaq nəyi görürsə, onu da özünə örnək götürür. Və o ki, qaldı uşağı döymək olarmı, döymək olmazmı, cəzalandırmaq, cəza sözü, cəza olmalıdır 100% hamı üçün. Amma cəza sözünün mənası işgəncə demək deyil. Ay, sabah idi orada deyən, demək, bayaq sözüm yarımçıq qaldı. Valideyn niyə görə uşağın əlini vurur, o peç yanar, peçən ki, sən götürmüsən, həmin əl, hansı əlindən, bu əlindən qoydun, siqareti götürdün, götürdün, indi bilmirəm, video göstərəcəklər, yox, peçə, bu, valideynin öz uşaq elə səhvidir o, öz səhvidir. Uşaq başa düşmür, uşaq bu nə deməkdir? Uşaq heç başa düşmür, o nə baş verir, nə deməkdir? O sadəcə valideynini yamsılayır. Buna görə bu dəhşətdir, siz danışırsınız, çox dəhşətdir. Həm cəza metodu dəhşətdir, həm də səbəbi çox absurddur. Çünki o valideynin öz qüsurudur. Sonra bu müəllimlər çox vaxt uşaqları döyürlər. Bizim Şahin, o müəllimlər hissəsini, mən də bayaq sənlə razıyam, yaxşı ki, vermədiniz. O çox yaxşı görüntü deyildi, uşağın qışqırması, elə əl yanması. Amma o müəllimlər necə cəzalandırır bazı uşaqları? O görüntümüz var, baxaq o görüntülərə. Və yaxud da ki, uşaq vaxtı biz, məsəl üçün, mən həmcə əlimi yirdim, bizim bir rus dili müəlliməmiz var idi. Allah ona rəhmət eləsin, gözəl insan idi. O, xəkkəşlə əlimi vururdu, xəkkəşlə belə. Nə oldu, öldüm mən. Amma indi mənim yadımda qalıb ki, əli yemək olmaz. Yəni, belə şeylərə görə bunu böyük bir faciəyə məncə çevirmək məncə düzgün deyil. Hə, Elmir bəy? Mən sizə deyim ki, burada orta mövqeyi tutmaq lazımdır. Təbii ki, uşağa ələlxüsus şiddətlə döymək olmaz. Öz də mən deyim, uşaq 6-7 yaşına qədər cəza anlayışını dərk eləmir. O baxışı yaşlı uşağı vurmağın ümumiyyətlə yeri yoxdur. Vurduqca çox üzr istəyirəm, o yaşlı uşaq, bu biraz yaxşı sözü, sırtılmaq olur. Uşaq daha da azğınlaşır. Olur, uşaq sırtılmaq məsələsi var. Ona görə də ona əl qaldırmaq olmaz. Amma ikinci bir məni çox ağırdan bir məsələ var. Mən valideynlərə də üzümü tutub demək istəyirəm ki, bəzən məktəbdə valideyn, görürsünüz ki, müəllim uşağı cəzalandıranda, yenə deyirəm, söhbət dəhşətli şiddətdən getmir. Valideynlər qəşək hücum çəkirlər məktəbə. Uşaqların yanında müəllimlə savaşır, müəllimlə dava yaradır ki, sən nə ixtiyarla mənim uşağıma bu iradı tutmusan, bu sözü demirsən. Bu qətiyyən yol verilməzdir. Bizim məqsədimiz odur ki, uşaq şəxsiyyət kimi çox həm cəmiyyət üçün, həm ailə üçün yararlı böyüsün. Böyüyəndə yaxşı vəzifədə işləyə bilsin, valideynlərinə qəşək pul gətirsin, onların qayğılarına qalsın. Əgər bunları siz istəyirsinizsə, mən lap belə primitiv loru dildə məcburam bunu deməyə. Heç vaxt uşağın yanında valideynlə müəllim savaşmamalıdır. Onda uşaq nə valideynə hörmət eləməyəcək, nə də müəllimə hörmət eləməyəcək. Və ikinci bir məsələ, uşaq üstündə valideynlər savaşırlar, sənin uşağın mənim uşağıma bir söz dedi. Və yaxud da uşaqlar savaşıbdır, valideyn gəlir o birisi uşağı cəzalandırır, əl qaldırır. Bunlar yol verilməzdir. Bilin ki, əgər valideynlər uşaq üstündə dalaşırlarsa, o uşaqların, o valideynlərin heç birinin nə hörməti olmayacaq, nə də onların sözünü saymayacaqdır. İndi bir məsələ var, Elmir bəy, çox üzr istəyirəm. Biz indi müəllim və valideyn uşaq hüquqlarından danışdıq. Yəni, bu necə təsbit olmalıdır? İndi bir məsələ var. Uşaqdır valideynsiz, kişi bindir tükana, məsələn. Elə Vəfə xanımdan soruşur. Vəfə xanım, bir yad insan sizin uşağınıza əl qaldırsa, vursa, siz bunu necə qarşılayarsınız? Bir valideyn cəzalandırır.
Çox pis. Çox pis. Bu başqasının uşağıdır. Biz yəni onu yəni eyniləşdirməyək də o baxımdan deyirəm. İndi qanun qəbul olunacaq, görək bunlar hansı formada cəzalanacaqlar, necə olacaq cəzalar? Buyurun. Elgiz bəy, icazənizlə mən bu məsələyə bir dənə münasibətimi bildirim. İmam Əlinin səhvlənirəm sizə sözüdür ki, 7 yaşına kimi uşaq evin şahıdır, 7 yaşından 14 yaşına kimi nökəridir, 14 yaşdan sonra vəziridir. Yəni 7 yaşa kimi uşağa ümumiyyətlə ciddi cəza vurmaq, döymək olmaz. Çünki psixologiya da bugün bunu sübut eləyir ki, o yaşa qədər uşaq onsuz da çox şeyi dərk eləmir. O başa düşməyəcəkdir bunun məqsədi nədir. Amma 7 yaşdan 14 yaşa kimi müəyyən cəzalar olmalıdır təlim, tərbiyə məqsədi ilə. Yenə söhbət təkcə döyməkdən getmir. Ha, söhbət cəzadan, məsələn, nümunə gətirim sizə bir dənə. Bir yaxın qohum var idi. Uşaq deyir ki, belə maraqlıdır. Çox ərkəs öyün eləmişlər, öz səhvləri idi o öz yerində. Amma uşağın bir adəti varmış. Gəlir valideynə baxa-baxa danışa-danışa, götürür fincanı, tulluyur, valideyni qıcıqlandırır. Uşağın da yaşı az idi. Görün, valideyn neyini deyir, stəkanı sındırır, boş qabı sındırır. Mən dedim ki, deyir, neyini, bəs siz də deyir, döymək olmaz, söylemək olmaz. O da qulağından tutub belə ki, eləmək olmaz bunu. Eləmə bunu, eləsəm, burada nə olacaq? Ancaq biz nə qərar? Mən dedim ki, o elə sındırır, özü də uşaq da dəhşət apelsin şirəsini xoşdur da, portağal şirəsini. Dedim ki, gəlin belə eləyək. O uşağa axşam oturanda, səhərlər oturanda, axşam şirə töküləndə siz ona süzməyin. Neynədilər? Ona şirə vermədilər. Dedi, bəs mən də uşaq da istəyir ki, mən də istəyirəm. Dedilər ki, yox, sən salıb sındırmısan fincanını. Qoy bazar günü, atan gedərik bazara, sənə fincan alarıq. Ondan sonra sən portağal şirəsi də içəsən, şokolad da, o isti şokolad var, hazırlıq. Ondan da bu uşaq hardasa 5-6 gün bu sevdiyi şirələrdən məhrum oldu. Döyülmədi. Amma bildi ki, demək, mən onu sındırdım, o mənim fincanım idi. Ondan sonra dedilər, bu elə qəşək bildi ki, qorumalıdır öz əşyalarının qədrin bilməlidir. Çünki uşaq bildi ki, mən bunu sındırdım və artıq mən öz sındırdığımdan məhrum oldum. Və yaxud da oyuncağı sındırdı, bir müddət o oyuncaqsız qalanda artıq biləcəkdir, nəticə çıxardacaqdır. Yəni, cəza da uşağın yaşına uyğun mütləq tədbiq olunmalıdır. Baxılmalıdır hansı formada və necə. Və ikinci bir əyani nümunəni də gətirim ki, birdən bu sözü eşidəndə biz biraz bizə yaddır da, hər bir yeniliyə biraz xoflanırıq ki, görən bu nə deməkdir? O deməkdir ki, uşaq dəqiqədə bir qaçacaqdır polisin üstünə. Bir dəfə, üzr istəyirəm, Rusiyada bir verilişdə demişdik ki, yazmışlar ki, siz keçən dəfə demişsiniz ki, uşaqlar sizə yad adam yaxınlaşanda qışqırın ki, mən sizi tanımıram. Deyir, mənim uşağım parkda oynayır, evə gətirə bilmirəm. Hər dəfə yaxınlaşıram, gəl gedək evə. Hirslənəndə qışqırır, mən sizi tanımıram. Valideynim bir... Bu o demək deyil. Mən nümunə gətirim ki, qərb ölkələri ki var, onlar çoxdan bu qanunları qəbul edirlər ki, uşağı döymək olmaz, onların hüququ var, müraciət eləsinlər dövlətə, özlərinin müdafiəsi üçün aylarla olubdur ki, mən bu qərb ölkələrində yaşamışam və məhz bu məsələni nəzarətdə saxlamışam, maraqlanmışam, yoxlamışam. İnanırsınızmı ki, heç bir bunun ciddi fəsadı yoxdur. Qətiyyən o qorxulu bir şeylərə gətirib çıxartmır. Qətiyyən ailənin mühitinə soyuqluq gətirmir. Ailədə bir bəzən deyirlər ki, ona deməkdir, mənim oğlum gedib məndən polisə şikayət edəcək. Bu belə olmur. Münasibət düzgün tənzimlənəndə, hətta mən sizə deyim ki, mən İsveçrədə təhsil keçirdik. Müəllimim Amerikalı idi. Orda söhbət düşdü bu mövzudan. O nişanlısı isə İspan idi. O tez-tez İspaniyaya gedirdi və İsveçrədə gəlib dərs deyirdi. O dedi ki, İspaniyada mən şahidi oldum ki, orada uşağın əlinə vururlar. Nəsə götürəndə. Amma İsveçrəlilər heç vaxt bunu eləmirlər və o dedi ki, İsveçrəlilərin uşaqları dəfələrlə daha düzgün tərbiyəlidirlər, daha düzgün hər şeyə riayət edir, nəinki İspanların uşaqları bu məsələlərə. Yəni, demək istədiyim odur ki, burada çox qorxub xoflanmaq da lazım deyil və kənarlara da getmək lazım deyil ki, uşağı təbii ki, uşaq təlim tərbiyə mütləq olunmalıdır. Mütləq. Bilirsiniz, nə isə bir şeydə səhv yazanda hətta belə uşaq vaxtı cırırdı, atam o dəqiqə adi yandırırdı. Oturub gecə səhər kimi yazmalıydı. Məsəl üçün, döymək deyəndə uşağı döymək. Yəni, əgər valideyn tutub, məsəl üçün, bax, bu hissədən bir dartırsa, yəni, bu döymək sayılırmı? Bunun özü də gələk bu qanunda çox maraqlıdır. Bu qanun gəlsin, bizim yaş məsələsi var, əlimizə çatsın, gələk bu necə təsbit olunur. Şəxsən, mən əgər bilsəm ki, mən bir şillə vurmağa görə uşağı aparıb, mən tutacaqlar, mən şeydə alacaqlar, bu mənə çox qəribə gələr. Mən bunu valideyn deyəm. Təbii ki, o belə olmayacaqdır. Təbii ki, orada nüanslar var. Mən sizə bir söz deyim də, bugün mən ən belə qorxu
qorxduğum və ən mənim üçün önəmli olan yer uşaq tərbiyəsidir. Hı-hı. Mən bunu hər yerdə dəfələrlə deyirəm. Və başqa mövzuda, hörmətli tamaşaçılar, Milli Məclisin qəbul edəcəyi, yəni qərar, qanunlar bizim üçün çox maraqlıdır. Biz səbirsizlə bu qanunları gözləyirik. Allah qoysa, qanunlar əlimizə çatandan sonra mövzunu davam etdirərik, hə? Emin bəy. Sabaha qədər deyirik. Biz sabaha qədər sizdən sağollaşırıq. İnşallah yenə də sabah səhər 10 tamda görüşmək ümidi ilə sizə məlumdur. Sağ olun. Özünüzə yaxşı baxın.